Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Laçında 1 kvadrat metr ərazidə 10 mina aşkar olunur. Tapılan minaların əksəriyyətinin üzərində isə 2021-ci il yazılıb. Vətən müharibəsində qələbənin strateji vektoru mövzusunda keçirilən dəyirmi masada Beynəlxalq Avrasiya Mətbuat Fondunun prezidenti Umud Mirzəyev deyib. Onun sözlərinə görə, təkcə BAMF tərəfindən aparılan araşdırmalara görə, 1-ci Qarabağ müharibəsindən sonra 3000-dən çox, 2-ci Qarabağ müharibəsindən sonra isə 230-dan çox mina hadisəsi baş verib. Hamımıza məlumdur ki, avqustun 20-si və 21-də 2 nəfər Laçında minaya düşdü. Biz uzun müddətdir ki, anamı ilə əməkdaşlıq edirik. Ermənistan imzalanmış müqaviləyə əsasən mina xəritəsini Azərbaycan tərəfinə verməli idi. Amma çox təəssüflər olsun ki, onlar bundan siyasi təzyiq kimi istifadə edirlər. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.